Capital City Arena'nın demek bir nümayəndəsi de gelip görüştü. Biz demek o tarafı da dindirdik tabii ki. Bizim gözlerimiz hayale orada her iki tarafı dindirip dinleyelim ve qayıdaq studiyamıza. Evimin bu saat divarı bu boyda aralanıb, salafanlanmışıq, toz torpaq dökülür. Bu uşaqlar burada nətər nəfəs alsınlar? Olmur axı. Söküntü aparana qədər burada belə bir çat yox idi. İndi ki bunlar evin arxasını söküblər, indi bütün bax ev çat verir. Gəlin bax buradan durun baxın, görün nə qədər aralanıb. Bütün daş, qum tökülür bura. Bunu da gündə nə qədər pilisoslamaq olar. Bütün kuxuna divarımın hamısı yarılıb. Arxa gözlərin dibləri bütün yarılıb. Sabah beyi uçdu. O uşaqlar qaldı altında, deyəcək ki, mən eləməmişəm. Axı, bunu sən eləmişsən. Mən onlara deyirəm ki, hər uşağıma buna iki göz otaq ver, iki göz otaq da bana ver. Özə nağdı ver, mən uşağımı içində köçürəm, yaşasın. Onlar da deyir, yox, heç nə də vermirəm. Hara gedib şikayət edirsən, elə. Biz onlardan tərk şirkət işimizi dayandırası deyir ki, bizim orada tikintimiz gedir. Heç bir badval ölçülmür burada, ölçülmür badval. Sən istədiyin istəkdir. Sən 300 min pul istəyir, sən 71 kvadrat 300 min pul. Niyə yalandı, harada verir? Harda verməlidir? Niyə verməliyəm orada sənə? 20% artıqını veririk. Sizin evinizin kvadratı budur. Mən çöldən çölə ötüb sizə kvadrat pulu verirəm. Orada bu xanım var idi. Deyirdi 24 aydır mən kirayə qalıram. O xanımın pulu da ödənib. 24 ay verilib. Bir ay bunu 15 gün bundan qalxdı 16 ayın pulu ödənibdir. 24 aylıq kirayə pulu verirsiz. Sonra necə olacaq bunların? Sonra artırma olursa artırırıq. 5 ay, 3 ay artırırıq. Xanımda nətər artırmışıq. Sən 5 şuan var, 5 şuan mən ev verməliyəm sənə. Sakinlərlə belə ədəbsiz davranışa yol vermək olmaz. Bu demək, MTK-nın nümayəndəsi Bəxtiyar Cəfərovdur. İnsanların sözünü ağzında qoy, get, elə olmur. İstənilən halda bu məsələ ilə bağlı sövdələşmə olmalıdır. MTK bir addım irəli atmalıdır, sakinlər bir addım irəli atmalıdır. Hansısa ortaq məxrəcə gəlməlidirlər ki, bu məsələni çözsünlər.